Davay. Dən kənd boşalmalıdır. Təzili sürətlə. Bu da azını batacaq. Geç kime güllatmırıq. Bir pamada olarak bizim bölmeler ateşe tutulur. Ve kentçiler mülkü bölmeler. Silahlarla silahlanır. Müqavilərini tanış olmuşsunuz. Sizin Putin qol çəkibdir. Cənab prezidentiniz qol çəkib. Bizim de Cənab İlham Əliyev qol çəkib. Bir de ki Paşinyan qol çəkib. Öyle deyil. Договор. Это договор. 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 Qol çəkiblərdə, yəni mülki əhalilərdə silahlı olmayacaqdır, sürməlanmış şəkildə olsun, siz də öz misiyanızı yerinizə yetirəcəksiniz. Amma bugünkü gündə siz öz misiyanızı yerinizə yetirmişsiniz. Çünki bizim mövqeylər müfəmmədə olaraq digər bölmələrin qarşılığında ateş açılır. Biri silahlı qüvvələrindən ateş açılır. O dediysen sən də onu təşkil edin. Kira, batın. Оттуда нам стреляли. Biz bundan da bir 5-3 gün bundan qabaq elan eləmişdik də, maşından elan eləmişdik ki, Azərbaycan ərazisinin torpağıdır və Ermənistanın ordusu Dağlıq Qarabağın ərazisini tərk eləməlidir. Buna qol çəkiblər də Ermənistan ordusu vaxt istəmişdi ki, biz Dağlıq Qarabağın ərazisini tərk eləyəcək. Buna da nəzarət eləməliydiniz ki, amma siz günkü gündə bunun nəzarət eləmirsiniz. Biz də bunu mikrofonla, dəfələrlə Ermənistan xalqına, yəni Azərbaycan ərazisində yaşayan Ermənistan əhalisinə çatdırmışdıq ki, bizim ərazini tərk eləsinlər. Назад мы с колонкой ездили. Колонка говорите. Да, да. Армянским сказали, что выходите из азербайджанской территории. Угу. И они согласились с нами. Согласились. И сказали, что нам где-то 3-5 дня временно. И в это вы должны смотреть. В это дело вы должны смотреть. Умятля, товарищ майор. Умятля, без бубарада цох штерафарда. Вахт верди. Bu barədə də məlumatlandırdıq. Bir 15-20 gün bundan qabaq biz hər tərəfini məlumatlandırdıq.